Əziz peşəkar, həvəskar və sürücülük arzusunda olsa da avtomobilə sahib ola bilməyənlər. Bu həftədə ən son xəbərlərimiz, faydalı məsləhətimiz və digər rubrikalarımızla sizi mən Tunay danışacağam. Elə isə vaxtı gəlin uzatmayıb, avtomobil dünyasında baş verən ən maraqlı xəbərlərlə tanış olaq. Avtomobil istehsalçıları! Siz rəqabət aparmaq üçün hansı kəşfləri etməyə cəhdlər göstərirsiniz? Heç avtosevərlər də onlardan geridə qalmır. Pullarına qənaət etmədən istənilən məbləği ödəməyə həmişə hazırdılar. Varlığa nədarlığı. Renault bu il 50 yaşına girəcək Alpina Berlinet modeli üçün yeni bir konsept avtomobil yaratdı. Jean Redelet tərəfindən 1962-ci ildə Paris Motor Show'da ilk dəfə sərgilənən konsept, beynəlxalq şöhrətini 1970-ci ildən sonra qazandığı rallilərlə əldə edib. Berlinet 3,5 litr həcmli 400 at gücündə V6 mühərrikinə malikdir. Təhlükəsizlik üzrə Avropa İnstitutu Euronkap növbəti dəfə müxtəlif avtomobillərin qəza test nəticələrini təqdim edib. Nissan Qashqay modeli bu testlərdə iştirak edib və onun təhlükəsizlik baxımından qiymətləndirilməsi aparılıb. Yapon avtomobilin nəticələri mütəxəssisləri təəccübləndirib. Euronkap-dan verilən məlumata görə, institutun 10 illik tarixində hələ heç bir avtomobil sürücünün təhlükəsizliyinə görə 37 bal toplamayıb. Bundan əlavə, bu avtomobil qabaqda əyləşən sərnişin təhlükəsizliyinə və uşaqların müdafiəsinə görə yenə əla nəticələr əldə edib. Qeyd edək ki, Nissan Qashqay avtomobili həmçinin şəhər mühitində yanacaq sərfiyyatının az olması, yüksək manevrliyi, rahat idarə olunması və ultramüasir xarici görünüşü ilə öz sinifində təkrarsız lider mövqeyini saxlamaqdadır. Fransız avtomobil nəhəngi Peugeot sürücünün o andakı ruhi vəziyyətinə görə rəngini dəyişdirən RCZ marka vasitəsinin təqdimatını keçirib. Peugeot texnikləri dəyişik dalğa boyalarında işıq yayaraq, molekulyar quruluşunu dəyişdirən bir psixoxromatik örtmədən istifadə edərək yeni bir texnologiya ərsiyə gətirdi. Sükan başındakı sürücünün həmin andakı ruhi vəziyyəti, bədən istiliyi və nəbzi istilik sensoru ilə təsbit edilir. Xüsusi örtməli avtomobil duyğu ölçüsündəki dəyişikliyə bağlı olaraq kölgəli sarı, qırmızı, yaşıl və ya göyə çevrilə bilir. Bəzən sürücülər çox əminliklə öz peşəkarlıqlarından danışırlar. O vaxta kimi ki, avtomobildə nasazlıq yaranır. Xəstə insan həkimi sağaldan kimi, nasaz avtomobildəki problemləri isə bu işdə sözün əsl mənasında peşəkar olan mütəxəssis aradan qaldıra bilər. İndi təqdim edəcəyim avtoservis rubrikamızda da mütəxəssis fikrini eşidib lazımı məlumatlar alacaqsınız. Salam, mən Elkin Abbas, Performance Center şirkətinin texniki məsləhətçisiyəm. Biz ötən səfər injektorlar haqqında danışmışdıq və mənə gələn zənglərə görə bu injektor sisteminin işləməsini, necə çalışdığını öyrənmək istəyənlər oldu. Ona görə də mən bugün mənim emalatxanama gəldi və burada mən sizə injektor sistemini göstərmək istəyərdim. Qarşınızda injektor sistemidir və bu sistem İnjektor üzrə mütəxəssisləri hazırlamaq üçündür və Performance Center şirkəti Chevrolet üzrə mütəxəssisləri hazırlanmağa çox böyük önəm verir. Və bu sistem injektor sisteminin tam açıq işləməsini göstərir. İndi biz bu sistemi çalışdıraq. İlk öncə açıldığı anda benzin nasosu çalışmağa başlayır. Benzin nasosu çalışır və o xətti ilə injektorlar yerləşən xəttə, yəni boruya yanacağı verir. Burada yanacağın təzyiqi təqribən 3 atmosferə yaxın olur.
Burada təzyiq əmələ gəldikdən sonra biz mühərriki çalışdırmağa başlayanda mühərrikin çalışması anını kalimbal üzərində duran xüsusi sensor qəbul edir və o mühərrikin çalışma anı haqqında məlumat verir. O məlumatlara görə injektorlara deməli yanacaq verilir və bir neçə millisaniyə müddətində hər bir silindirə yanacaq ötürülür. Və bu yanacağın ötürülməsi nəticəsində alışma baş verir. Alışmanın da əsas baş verməsinin, yəni alışmanı yaradan bildiyimiz kimi şamlardır, yəni sviçalardır. Burada isə verilən qığılcım xüsusi babinin və köməkliyi ilə verilir. Biz bir də bunu nümayiş etdirək. Gördüyümüz kimi risəhli val fırlanır. Buradan gələn impulslara görə burada qığılcımlar əmələ gəlir. İnjektorlar çalışır. İnjektorlar çalışır və və mühərrik hərəkətə düşür və çalışır. Mühərrikin hərəkətə düşməsi biz buradan dövrlər sayından da görə bilərik. Biz əgər qaz pedalını basmış olsa dövrlər sayı dəyişəcək. Pedalı basıldıqda sorma kollektorundan gedən havanın miqdarı artır. Hava miqdarını ölçən sensor, buna bəzi voltmeter deyirlər, o gedən havanın miqdarını təyin edir və normal hava yanacaq qarışığı hazırlanmaq üçün injektora müəyyən miqdarda impulslar verilir. Və o müəyyən impulsların miqdarı həm daxil olan havadan, ondan əlavə temperatur sensorundan asılıdır. Çıxan qazları yoxlamaq üçün isə bu avtomobildə xüsusi sensor quraşdırılır. Bu sensor oksigen sensorudur və ya buna lambda sensor deyilir. Lambda sensor çıxış qazlarında olan oksigenin miqdarını təyin edir və bununla təyin edir ki, yanacağın hava qarışığı nə miqdardadır və bunu tənzimləmək üçün yenidən idarə etmə blokuna məlumat verir. İdarə etmə blokunun məqsədi bütün sistemləri lazımı formada çalışdırmaqdır. Bunun yaddaşında xüsusi məlumatlar durur ki, hansı vəziyyətlərdə idarə etmə bloku idarə edici orqanlara işlətməlidir. Relelər bloku və relelər bloku deməli gələn idarə etmə blokundan gələn siqnala görə hansısa qurğuları, ventilyatoru, benzin nasosunu və digər qurğuları sistemə qoşur. Qoruyucular sistemi sistemdə sistemi qorumaq üçündür. Əgər hardasa qısa qapanma olarsa, onlar qısa qapanmanın qarşısını alır. Hava qaz kəlbəyi və bu deməli biz qazı basdıqda onun içərisi açılır və gedən havanın miqdarı artır və bununla dövrlər sayı artır. Bundan əlavə sabit dövrlər sayını tənzimləmək üçün burada bir tənzimləyici var. Bu tənzimləyici hərəkət etməyi ilə deməli havanın miqdarını artırıb azalda bilir. Ondan əlavə dediyimiz kimi hava miqdarını ölçən bəzi hallarda bozxəmir deyilir. Bozxəmir var, o da daxil olan hava miqdarını tənzimləmək üçündür. Burada deməli injektor sistemi, burada buna reyka deyilir, bu boruya yanacaq verilir və burada yanacağı tənzimləyən xüsusi bir element var, həmən o yanacaq təzyiqini müəyyən həddə saxlayır, təqribən 3 atmosfer. İnjektorların özləri burada yerləşdirilir, bundan əlavə temperatur datçiki. Temperatur datçikinin əsas məqsədi havanın soyuq olduğu vaxtda dövrlər sayını yuxarı qaldırmaq, temperatura görə yanacaq qarışığını tənzimləməkdir. Ondan sonra xüsusi bir klapan var, bu deməli bakda olan artıq təzyiqi aradan qaldırmaq üçün olan bir klapandır, buna evap klapanı deyilir. Ondan sonra radiatorun üzərində qoyulmuş pərlərdir, ventilyatorlardır. Bunlar temperatur yüksək olduqda radiatoru soyutmaq üçün istifadə edilir.
benzinkəni və benzinkənin daxilində benzin nasos durur və bundan əlavə yanacağın səviyyəsini ölçmək üçün xüsusi paplavox durur. Ondan sonra qaz pedalı, bayaq dediyimiz kimi dirsəkli valın sensoru, kalimbalı datçiki, knok sensor, yəni bu mühərrikin blokuna bağlanılan bir sensordur. Bu təqribən bir mikrofon kimi bir sensordur və o orada olan hər hansı bir titrəyişi hiss edir və əgər buna bu detonasiya titrəyişidirsə, ona görə o deməli iskranın tez və ya gec gəlməsini təmin edir. Şamlar, bobin bloku, burada deməli bu yüksək gərginlikli bir transformatordur. Bundan əlavə onun daxilində xüsusi tranzistorla qurğu qurulub ki, o bu qurğu tam olaraq çalışa bilsin. Bundan əlavə bu stenddə gördüyümüz idarə etmə paneli və ya shit pribordur. Burada da gördüyümüz kimi temperatur, dövrlər sayı, sürət və yanacağın miqdarı göstərilir. Bu stendin əsas mahiyyətlərindən biri də öyrənən tələbələr üçün diaqnostikanı aparmaqdır. Bildiyimiz kimi bu diaqnostika avadanlığı bu sistemə qoşularaq idarə etməni həyata keçirir və biz işləyərək burada diaqnostikanı həyata keçirə bilərik və nəticədə biz bu qurğuda nə nasazlığın olduğunu tapa bilərik. Öyrənmə prosesində biz Chevrolet əməkdaşlarında hansısa bir özümüz bildiyimiz bir nasazlığı yaradırıq və əməkdaşlar bu qurğunun köməkliyi ilə həmən nasazlığı tapmağa çalışırlar və həmən nasazlığı tapırlar və buna görə də öz qiymətlərini alırlar. Düşünürəm ki, bu bilgiləri bilmək sizə kifayət edər ki, bu injektor sisteminin necə çalışmasını biləsiniz. Emal xanımda olduğunuz üçün sizə minnətdarlığımı bildirirəm. Təhlil, sağ olun. Hamı rahat və ucuz olan avtomobil istəyir. Lakin təəssüf ki, belə bir şey demək olar ki, yoxdur. Ancaq bəzi kiçik nüansları bilməklə daha uğurlu seçim edə bilərsiniz. İşlənmiş avtomobil alanda onun ciddi zədəsi olub-olmadığını diqqət etmək lazımdır. Burada əsas məsələ mühərrik və sürət qutusundadır. Mühərrik sakit və sabit işləməlidir. Sürət qutusunu sürərək yoxlaya bilərsiniz. Ən yaxşı üsul tanıdığınız bir ustaya müraciət etməkdir. Bu çox önəmli bir yoxlamadır. Bir çox insan işlənmiş maşından qorxur və gedir yenisini alır. Yenisi isə baha olduğundan alıcı kreditlə almağa üstünlük verir. Bu isə 3-4 ilə həm avtomobilin qiymətində, həm də yüksək məbləğin faizlərində ciddi itki deməkdir. Ümumiyyətlə, nəqliyyat vasitəsi seçərkən servis xərcindən qabaq onu nə qədər sürəcəyiniz və hazırki vəziyyətini bilmək lazımdır. Bir şeyi yaddan çıxartmayın. İdeal avtomobil yoxdur. Sadəcə sizə uyğun seçim var. Bu işdə sizə yardımcı ola bilərik. İzləyin. Yol nəqliyyat hadisəsindən sonra avtomobillərə texniki xidmət stansiyasında və ya servis mərkəzində əl gəzdirilir. Onların deformasiyaya uğrayan detalları qaydaya salınır və cızılmış yerləri boya ilə rənglənərək örtülür. Bu cür əsaslı təmirdən sonra adətən avtomobil təzə kimi görünür, amma gələcəkdə həmin gizli zədələr hökmən özünü biruzə verir. Avtomobil alar kimi belə halla qarşılaşmamaq üçün avtomobili mexaniklərə göstərmək yaxşı olardı, amma onun vəziyyətini özünüz də müstəqil sürətdə qiymətləndirə bilərsiniz. Bunun üçün aşağıda qeyd edilən bir neçə sadə qaydanı bilməyiniz kifayətdir. Yaxşı olar ki, avtomobilə baxışı hava açıq olan zaman həyata keçirəsiniz və bu zaman avtomobil təmiz olsun. Baqaj yerinin xalçasını qaldırın və bütün qaynaq tikişlərinə diqqətlə baxın. Müasir avtomobillərin kuzovları hazırlanarkən yalnız nöqtəli qaynaqdan istifadə edilir. Təmir prosesində isə ustalar adi yarım avtomatdan istifadə edirlər. Həmçinin kapotun altında gözə çarpan bütün tikişləri də yoxlayın. Kuzovun keyfiyyətini köhnə dədə-baba qaydası ilə də yoxlamaq olar. Bunun üçün onun müxtəlif hissələrinə zəif maqnit yapışdırmağa cəhd edin. Digər yerlərə nisbətən qalın mala qatının olduğu yerlərə maqnit zəif yapışacaq. Plastik bamperin təmirdə olub-olmadığını xarakterik səs əsasında yoxlamaq olar. Bamperin müxtəlif hissələrini barmaqlarınızın sümükləri ilə taqqıldatmaqla qalın mala qatının çəkildiyi yerləri tapa bilərsiniz. Avtomobilin hissə və detallarının düzgün quraşdırıldığını yoxlamağı da unutmayın. Şüşələrin və işıq texnikasının yoxlanılması da avtomobilin qəzada olub-olmadığını müəyyənləşdirməyə kömək edə bilər. Hər bir şüşənin aşağı küncündə onun istehsal olunduğu
olduğu il göstərilir. Əgər eyni avtomobilə müxtəlif buraxılış tarixli şüşələ quraşdırılıbsa, bu yol nəqliyyat hadisəsindən xəbər verən hal sayıla bilər. Şüşələr həmçinin avtomobilin nə zaman və nə dərəcədə keyfiyyətlə rəngləndiyindən xəbər verə bilər. Ön və arxa şüşələrin qurtaracaqlarındakı bərkidiciləri bir qədər qatlayın. Əgər onların altındakı boyanın rəngi avtomobilin rəngindən seçilirsə, bu aşağı keyfiyyətli rənglənmədən xəbər verir. Boşalan, əldən düşmüş oturacaqlar və pedalların sürtülmüş üst hissəsi avtomobilin intensiv istismarda olduğuna dəlalət edir. Lightning Motorcycle şirkəti avtomobil bazarında öz sözünü dedi. Şirkət LS218 elektrik superbike'ı təqdim edib. 200 at gücünə malik mühərrikli elektrobike dünyada ən sürətli motosikl hesab olunur. Onun maksimal sürəti isə saatda 350 km bərabərdir. Superbike'ın bataryalarının elektriklə yüklənməsi cəmi yarım saatə yaxın çəkir. İstehsalçılar əmindilər ki, LS218 superbike'ı elektrik motosiklları haqqında ictimai fikri dəyişəcək. Şirkətdə artıq superbike üçün ilkin sifarişlərin qəbuluna da başlanılıb. Onun rəsmi istehsalına bu yay başlanılacaq. Qiyməti isə nə az, nə çox, düz 38.888 dollar olacaq. Odur ki, əliniz cibinizdə olsun. Mini markası tarixində ilk dəfə Cooper hatchback'inin 5 qapılı versiyasını təqdim edib. Mini 5 door satışa bu ilin payızında çıxarılacaq. Öz doğma 3 qapılı qardaşından fərqli olaraq 5 qapılının təkər bazası 72 mm, kuzovu isə 161 mm daha uzundur. İndi adi Cooper'in uzunluğu 3982 mm, Cooper S versiyası isə 4005 mm'dir. Bundan başqa mühəndislər avtomobilin hündürlüyünü də 11 mm artırmalı olublar. Daha bir cüt qapı əlavə etmək üçün mühəndis və dizaynerlər orijinal mini xarici görünüşünü pozmamaq xatirinə əllərindən gələn ediblər. Baxmayaraq ki, arxa qapılar qabaqdakılarına nisbətən bir qədər gödək kimi görünür. Bütün mühəriklər və transmissiya isə orijinal 3 qapılıdan götürülüb. Kiminondort Consorso Deleganza Villa d'Este müsabiqəsinin ulduzlarından biri də unikal Fiat 2000 Abarth Scorpion olub. O çox qəribə görünüşə və səslənməyə malikdir. Üstəgəl yeganə nüsxədə buraxılıb. Kimin Scorpionu 1969-cu ildə Pininfarina mütəxəssisləri layihələndirib və ərsiyə gətiriblər. Avtomobil Abarth 2000 Sport Spider SE bazasında yığılıb və 220 at gücü hasil edə bilən 2 litrlik DOHC benzin mühərriki ilə təchiz edilib. Hava müqavimətinin son dərəcə az olması və yüngül çəkisi hesabına İtaliya kupesi saatda 275 km-ə dək sürətlənə bilir. Hazırda avtomobil Yaponiyadan olan Abarth kolleksiyoneri Shiro Kasaki'ya məxsusdur. Premyerası inun sonunda Britaniyanın Goodwood şəhərində sürət festivalında başlayacaq. Mercedes-Benz CLS-in restyling olunmuş versiyası eksteryerinin minimum örtüklə ilk casus şəkilləri çəkilib. Şəkilləri Volt Car Fans dərgisi dərc edib. Agresiv ön bamperə əsasən demək olar ki, kadrlara modelin qaynar AMG variantı düşüb. Təsvirlərdən həmçinin görünür ki, yenilənmiş CLS başqa şəkildə radiator barmaqlığı, fərqli baş işıq fənərləri və arxa fənərlər əldə edib. We'll be right back.
hatchback Volkswagen Golf və onun daha güclü GTI modifikasiyası Amerika Yol Təhlükəsliyi Sığorta İnstitutunun crash testindən uğurla keçərək ən yüksək mükafatı Top Safety Peak Plus qazanmağa müvəffəq olublar. Hər iki model frontal toqquşmaların qarşısını almaq üçün elektron sistemi ilə təchiz olunub. Ən yüksək qiymət ala bilmək üçün avtomobildə bu opsiyanın olması vacibdir. Golflar bütün sınaqlardan uğurla keçiblər. Volkswagen hələ 2013-cü ildə Cenevrə avtosalonunda XL1 seriya versiyasını nümayiş etdirsə də, modelin ilk nüsxəsi yalnız indi 150 min dollara öz aldısını tapıb. Hibridin sahibi naməlum bir Almanya vətəndaşıdır. İlk nüsxənin sahibi kimi komplektasiyası da açıqlanmayıb. Satılmış maşın haqqında yeganə məlumat onun salonunun tünd rəngdə və kuzovunun ağ əqiq rəngində olmasıdır. Aristotelin dediyinə görə hüquq hər şeyin üzərində olmalıdır. Amma niyəsə də bəzi sürücülər və piyadalar öz hüquqlarından kənar hərəkət edirlər. Təbii ki, dövlət yol polisləri tərəfindən müxtəlif maddələrə uyğun cərimə alan vətəndaşlar da var ki, onlar qanundan kənar hərəkətlərə yol verirlər. Elə onları, o cümlədən hüququnu bilməyən sürücüləri və piyadaları nəzərə alaraq avtodromun bugünkü buraxılışında yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununun 40-cı maddəsindən bəhs edəcəyik. Diqqətli piyada Adalar ekrana yaxın eləşin. Yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununun 40-cı maddəsində piyadanın vəzifələrindən bəhs olunur. Belə ki, piyada səki ilə, piyada zolağı ilə, yol çiyinləri ilə, bunlar olmadıqda isə velosipedçilərin hərəkətini çətinləşdirməmək şərti ilə velosiped yolu ilə hərəkət etməli və ya ayrıca zolağı olan yollarda hərəkət hissəsinin xarici kənarı ilə getməlidir. İri əşyalar daşıyan və ya aparan piyadaların, habelə mühərişsiz əlil arabalarında gedən şəxslərin səki və ya yol çiyini ilə hərəkəti başqa piyadalar üçün maniyə yaratdıqda onlar yolun hərəkət hissəsinin kənarı ilə gedə bilərlər. Həmçinin dəmir yolunu, avtomobil yolunun hərəkət hissəsini, küçələri, piyada, o cümlədən yeraltı və yerüstü keçidlərlə bunlar olmadıqda isə yol aracılarında səki xətti və ya yol çiyini xətləri boyunca keçməlidir. Piyada yaşayış məntəqələrindən kənarda yolun hərəkət hissəsi ilə hərəkət etdikdə nəqliyyat vasitələrinin hərəkəti istiqamətinə qarşı getməlidir. Mühərişsiz əlil arabalarında hərəkət edən motosiklet, moped, velosiped sürən şəxslər belə hallarda nəqliyyat vasitələrinin hərəkəti istiqamətində getməlidirlər. O cümlədən ümumi istifadədə olan nəqliyyat vasitəsini və taksini yalnız yolun hərəkət hissəsindəki nisbətən azca hündürə qaldırılmış minik meydançalarında, onlar olmadıqda isə səkidə və ya yol çiyinlərində gözləməlidir. Azca hündürə qaldırılmış minik meydançaların olmadığı dayanacaq məntəqələrində nəqliyyat vasitəsinə minmək üçün yolun hərəkət hissəsinə yalnız nəqliyyat vasitəsi dayandıqdan sonra çıxmağa icazə verilir. Nəqliyyat vasitəsindən düşdükdən sonra ləngimədən yolun hərəkət hissəsini tərk etmək lazımdır. Piyada hərəkəti nizamlandığı yerlərdə nizamlayıcının və ya piyada işıqforunun, o olmadıqda isə nəqliyyat işıqforunun işarəsini əsas tutmalıdır. Yolun hərəkət hissəsinə zərurət olmadan ləngiməməli və dayanmamalıdır. Üstün keçid hüququ olan qırmızı və ya göy sarışan işıq və xüsusi səs siqnalı ilə işarə verən nəqliyyat vasitəsi yaxınlaşdıqda isə yolun hərəkət hissəsini keçməməlidir. Hərəkət hissəsində olanlar isə bu nəqliyyat vasitələrinə yol verməli və hərəkət hissəsini dərhal boşaltmalıdırlar. Bundan başqa, dayanmış nəqliyyat vasitəsinin və ya görmə sahəsini məhdudlaşdıran başqa maniyanın arxasından yolun hərəkət hissəsinə çıxmazdan əvvəl yaxınlaşan nəqliyyat vasitəsinin olmadığını yəqin etməlidir. Görünmə zonasında keçid və ya yol ayrıcı olmadıqda, ayrıcı zolaq olmayan və sədd çəkilməyən, hər iki tərəfdən yaxşı görünən sahələrdə hərəkət hissəsinin kənarına nisbətən yolu düzbucaq altında keçməlidir. Sutkanın qaranlıq vaxtı yolun işıqlanmayan hissələrində isə yalnız görünüş dairəsində nəqliyyat vasitəsi olmadıqda keçməlidir.
beləcə, bu həftəlik bizə ayrılan efir vaxtını başa vurduq. Əminəm ki, məlumatlarımızdan yetərincə yararlandınız. Onu da qeyd etmək istəyirəm ki, həftə 2-5 gün saat 17-dən 20-yədək kəpəzfm.az saytına daxil olub verilişimizin radio versiyası olan Avtosferanı həmkarım Vüsalın təqdimatında dünyanın hər yerindən canlı dinləyə bilərsiniz. Hələlik!